3 yaşında anasının elinden zorla alındı. Narahat olanım yoktu, axtaranım yoktu. Sonra ölüm haberi verildi. Hayatımda birinin sağ olmağını istedim artık. Sən axtarıram, Səbinənin anasıyla bağlı hansı sirrin üstünü açdı? Anamı istəyirəm, hansı vəziyyətdə olur olsun. Qız bəsti anasının vəsiyyəti ilə dayısının axtarışına çıxdı. Nereden sonra mən bir saat xəbəri işsəm yaxşı olar. Studiyada şok yaşandı. İslam müəllimin oğluyam, xanım Bələmin qızıdır. Belə olana kim sarılmaz. Bəs dayısı necə? Tapıldı mı? 51 ildən sonra ana oğluna qovuşdu. Onların görüşü milyonları göz yaşına boğdu. Şükür olsun Allah'ım. O görüşdən sonra Qəndab xanım hansı addım attı? Bugün saat 16'da Sən Axtarıram'da.